gördük hər kəsi. Xoş gördük dostlar. Bu günləri sizlərə söz verdiyim kimi May klub oynayacağıq. Bu gün May klub oynayacağıq və top açılımlarımız da olacaq. Keçək oyunumuza dostlar və əlbəttə ki, videonu like etməyi və gözəl kommentdə fikirlərinizi bildirməyi unutmayın. Keçək oyunumuza. Və ilk öncə dostlar, bir ədəd top açacağıq çünki kasıbçılıqdır dostlar. Oyunda da bizə kasıbçılıqdır. 18000 May klub paramız var və o parayla, o pulla biz bir ədəd top açacağıq və oyunun sonunda da izləyin, bir ədəd də top onda açacağıq və ilk topumuzu açacağıq, forward olaraq açacağıq. Və sizlərlə bir yerdə 1, 2 və 3. Bəxtimiz, sadəcə bəxtimiz. Oy, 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 qara toplara baxın. Qutarma qara top. Xahiş edirəm, bu nədir? Qara top çıxır. Dalbadal 5 dənə, 6 dənə qara top çıxır. Çox maraqlıdır. Qara top çıxdı və kim çıxdı? Həqiqətən də şok bir şey. Kimdir bu? Kimdir bu? Rios çıxdı dostlar. Rios. Sol cınaqdan oynadacaq bunu. Əlbəttə ki, daha yaxşı oyuncular çıxa bilərdi, amma bəxtimiz gətirmədi. Amma Konami bizə desən, demək olar ki, ancaq qara top gəldi. Çox maraqlıdır. Birdən-birə qara toplar gəlməyə başladı və bu sensasiyadır. Hər zaman belə bir şey olmur. 2% qara top çıxma ehtimalı var, amma birdən-birə qara toplar gəldi. Doğrudan da çox maraqlıdır və Riot çıxdı. Bir dənə top açaq sizlər üçün, Orxan Gaming-çilər üçün. Bir dənə top açacağım, amma kimi açacağıq? Görək. Yox dostlar, yox, tələsdim. Bəli, tələsdim. Bərbad bir oyunçu çıxdı dostlar. Nə bilək, indi görək nə çıxar da. Görək kimdir bu? Bəli. Veysi, Veysi sağ cınaq, yenə də sol cınaq. Bu tərəfdə var və çox gözəl. May klublara əkləyək və oyunumuza davam edək. Bəli, eşləşmə yoxdur. Kim düşə bilər? Kim istəsə düşə bilər dostlar. Zəif də düşə bilər, güclü də düşə bilər. Bəxtimiz. Görək Orxan Games ordusunun bəxti var yoxsa yoxdur. Həqiqətən çox maraqlıdır və sadəcə zəif bir komanda düşsün. Dərəcə çox önəmlidir. Takım gücü səviyyəsi də çox azdır, 2 ulduzdur və ümidvarıq ki, zəif bir komanda düşər. Çünki güclü komanda düşərsə ilk oyunlarımızdır və May klubda darmadağ edərlər bizi və ona görə amma elə də axtar və bizə yataq dostlar bu arada. Bu nədir dostlar? 1 saatdır gözləyirəm və 1 saatdır zapis gedir. Dostlar, bu nədir? Bəli, bir komanda tapdı bizim üçün, elə bizim gücümüzdə bir komandadır və amma bizdən önəmli olaraq Xorvatiyalıdır, həm də çoxlu oyun oynayıb. O deməkdir ki, artıq bu komandanın daha çox təcrübəsi var. Onlayn olaraq oyunçular da yəqin ki, alıb və biz o komandaya oynayacağıq. Deməli, baxın, elə güclü komanda deməzdim bu komandaya, amma oyunçuları fikir versiniz, 91 dərəcədə oynayır, amma bizim oyunçular elə o dərəcədə oynaya bilmir. O deməkdir ki, elə biz zəifik. Bəli, sol cınaqda, burada bilirsiniz, Hazard da bizə kirayı olaraq oynayır və başlaya bilərik. Rios niyə gəlib cınaqda oynayır, mən bilmirəm. Xorvatiyalı ilə oynayırıq və görək necə bir oyun olacaq. Qarabağ və Paris Saint-Germain komandasını seçib o rəqibimiz və amma komandasında yaxşı oyuncular var məncə. Və başlaya bilərik. Orxan Games olaraq başlayaq. Ah, qırmızı gemdə biz çıxış edirik. Görək. Görək biz qələbə vuracaq, top vura biləcəyikmi bu komandaya? Əlbəttə bizim üçün fərq etmir. Çoxdan oynayan olsun, indi oynayan olsun. Əla pas! Bəli! Cınaqdan İvanov! İvanov! Ay balam, nə edirsiniz? Bir-birinə dəydilər dostlar, baxın. Oyuncular elə təcrübələr yoxdur. Əla pas! Keçmir, toplar keçmir, paslar keçmir. Belə ki, oyunumuzu göstərə bilmir, amma qaqaş yaxşı oynayır. Hondası da var. Bunun Hondası var! Bunun Hondası var, bəli! Bunun Hondası var! Bunun Hondası var, girmədi. Artıq bir ucun yadda qalmışıq. Rəqib artıq elə özündə deyil.
Görək də dostlar. Aha, əla, topu götürdüm. Yox, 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 pressing. Pressing, bəli, biz Dostlar, baxın, adi bir epizodda belə hakimin nəyinə söyəsən? Belə hakimin nəyinə söyəsən? Heç nə yox idi. Pressing. Çata bilmədim. Görün, necə epizod idi o. Həri. Bekin oynayır. Oy, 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 yaman oynayandır dostlar bu. Heç də zəif oynayan deyil. İmkan vermək olmaz bunu ya. Və yaxşı qutardıq. Yaman sürətli qaldırışlar edir bu. Və bu qaldırışların sonu çox pis olacaq. Ona görə ehtiyatlı olmaq lazımdır və qolumuzu da tez bir zamanda vurmalıyıq. Gözəl zərbə top qapıdadır. Kim ilə oynadığını bilmir. Rios, indi açdığımız oyuncu. Bəli, Rios vurdu. Rios vurdu, bəli. Gözəl. Hərəkətlərə baxın. Bəli, bax bu sizlər üçün idi dostlar. Bunlar elə bilmirlər kimlə oynayırlar. Mən onlayna gəlməyim. Mənim prosa pul vurmuram oyuna. Pul vursam vaxşı o güclü oyuncular alıb darmadağın edirəm Konamini. Mixail, oyna Mixail. Sən kimlə oynadığını bilmirsən Mixail. Elə sən kimlə oynadığını bilmirsən. Gör hardan gözəl zərbə ilə hesab açdıq. Əla pas. Mixail, sən kimlə oynadığını bilmirsən Mixail. Top çıxacaq. Əla götürüş. Sən kimin oynadığını bilirsən qaqa. O, çox tərəflədim dostlar özümü. Çox tərəflədim özümü, bəli. Gözəl bir pas. Bəli, korner. Korner və kornerdən gözəl bir qaldırış istəyirəm və Orxan Games ordusu bir qol vurmalıdır. Fernando Torres kimdir? Fernando Torres qaldırır topu. Çox maraqlıdır. Hazard qaldıracaq topu. Əlbəttə Hazard 5 oyunluq bizim komandamızdadır. Kiralıq olaraq gəlib, oyunu başlayanda bir dənə oyuncu ilə belə pay verir, bəli. Oyuncularım çox zəifdir. Bəli, bəli, baxın, topu saxlaya bilmirlər, amma mən bu komanda ilə məğlub edirəm rəqibimizi. Doğrudan da, o artıq şokdadır ki, bu komanda ilə məni udur. O özü şokdadır. Fernando Torres-dən pas, gözəl pas idi. Bax, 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 bax. Və vura bilmədi. Çatmadı, bu fon da qapıda, bəli. Artıq Buffon olduğunu biləndən sonra yəqin ki, qorxacam top vurmağa buna. İndi bildim ki, Buffondur qapıda. Riosa pas. Bəli, cınaqlar çox sürətlidir məndə. Və top korner yenə də. Heç lazım deyildi kornerimizə. Amma ikinci topu vurmaq istəyirəm. Darmadağın etmək istəyirəm bu komanda. Əla pas. Fernando Torres. Fernando Torres görün nə nədir. Gözəl zərbə top qapının yanından keçdi. Çox siqnal gecikir. Necədir? Alınmadı dostlar. Gecikdim. O topu vura bilmədim. Oyunçu o cürünə pas vermişdi, amma sürətli bir ortada bir oyunçu olsaydı qaçıb və gözəl zərbə endirə bilərdim qapıya. Amma təəssüflər olsun ki, nəsə plan cızır orada. Plan cızır. Bəli, plan cızırsam mən də planı silirəm qaqa. Rios, Rios, Rios gözəl pas verdim cınağa və lazımsız pas idi, bəli. Rəsmi, Escoda. Escoda. Və cərmə zərbəsi. Sarı kart istəyirəm, bəli. Onun Escodasına sarı kart verdi. Mənim Escodama qarşı kovudlu. Doğrudan bərbad oyuncularla oynayırıq. Hər kimi komandada. Escodadan pas. Hazarddan pas. Və düz oyuncular yorulublar amma. Ha, yorulublar, bəli. Bəli, oyuncular yorulublar. Gözəl bir pas! Geçmədi, pas keçmədi, bəli. Oy, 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 oy! Penalti ver! Yox, penalti vermədi. Online oynaya bilmərəm dostlar, çünki siqnal səviyyəsi də. O Xorvatiyada da, mən Azərbaycanda ki, siqnal... Gözəl bir qol olmadı yenə, bu nədir? Sıxmışam, bu komanda artıq nəyə uğradığımı bilmir. Doğrudan da yavaş-yavaş bilmir ki kimlə oynayır ya dostlar. Pressing, pas verə bilmir müdafiədə. Fikir verirsiniz. Artıq tutdum pası, baxın. Və yenə də girmədi. Qalkifer Buffondur. Mən neyim dostlar? Yəni məni qınamayın ha. Yəni Buffondur qapıda. Elə belə qalkifer deyil. Özə kapitandır.
Kaptan da özü Buffon. Qola baxın dostlar, siqnal. Ona görə onlayn oynamıram. Məndən qınamayın məni dostlar. Onlayn oyun mənlik deyil. Yəni konkret şəkildə onlayn oyun mənlik deyil. Amma mən deyərdim ki, bu haqsızlıq oldu həqiqətən. Və oyun bitdi bəli. Bir-bir qaldıq. Mən fikirləşirəm ki, maraqlı bir oyun oldu dostlar və sonda da bir dənə top açılımı eləyək və oyunu bitirək. Oyunu bitirək və My Club inanıram ki, mən də artıq oynamayacağam. Çünki My Club seriləri gəlmək üçün bizim gələ yaxşı internetimiz ola. Yəni, belə əsəbləşir insan. Yəni, əslində mən onu udardım, amma internet səviyyəmiz aşağı olduğuna görə belə bir adamı uda bilmirəm. Yəni, bərabər bitdi. Doğrudan da çox, baxın, onun səviyyəsi aşağı düşdü, mənki səviyyə yuxarı qalxdı. Onu mənim, bəli, bir dənə gücüm çatır və bir dənə top atacaq. Bəli, sizlərlə bir yerdə. Bir, iki, üç. Bəxtimiz, sadəcə bəxtimiz, bu da bizim bəxtimiz. Nə deyə bilərik dostlar, bəxtimiz gətirmədi. Knezal gəldi bizə, elə də güclü oyuncu deyil. Fərli başlı bir oyuncu çıxmadı, amma maraqlı bir oyun oldu. Ümidvaram, sizlər də bəyənirsiniz. Sizlərin sözünü yerə salmayaraq, biz mən My Club oynadım ki, bizim də kanalda My Club oyunu olsun və sizlər də izləyin. Əlbəttə ki, videonu bəyənirsinizsə bir gözəl like edin. Əgər videonu bəyəndinizsə bir gözəl like edin və gözəl kommentdə fikirlərinizi bildirin. Özünüzdən müğayət olun. Allah amanında. Orxan Games ilə qalın. Görüşərik.